8 Mart Xalqaralıq Ayollar Günü münasibeti bilen İstanbul'daki Xitay Baş Konsulxanası aldıda Xitayning Şarqı Türkistan'da yürgizilayotgan irqi qırğınçılıq cinayetige, cümleden kız ayollarga qarata icra qılıwotgan insan qılıbidan çıkan qılmışlarga qarşı namayiş ve axborot elan qılış yığılış ötküzüldi. Faaliyetinin Xalqara Şarqı Türkistan Teşkilatla birlikte teşkilligen bulup 3000'a yakın kişi iştirak qıldı. Kolları da Şarkı Türkistan bayrağı, ata-anılarının, aile azalarının, uruk tukallarının söyretlerini, Xitay'nın cinayetleri tonuşturulgan plakatlarını götürgen namayışçıla, Xitay lagırlarını taqa, ata-anımız qayarda, faşist Xitay, terörçi Xitay, kırgınçılıkını toxtat digendek şuarlarını doludu. Türkiye'deki Uyghurlar yakınki 3 aydan buyan Xitay'nın İstanbul'daki konsulxanası aldıda namayış kılıp kelibatkan bulup, növete bu faaliyet Amerika, Gollandiya, Kanada, Fransiya, Germaniya, Yaponiya ve Avustraliya qatarlıq nurgun devletki kaydı. Üçüncü ayının 8 günü Xalqara Ayollar Bayramı'da Xitay'a karşı Xalqara İttifaqı'daki Avrupa İttifaqı, Angliya, Germaniya, Yaponiya, Kanada ve Avustraliyalik ayollar parlament azalları, ceza lagırlarda ziyankeşlik uçurgan ayolları bilen birlikte kısqı film ilan kılıp, dünyanın Şarkı Türkistan ve dünyanın her kaysi caylardaki Şarkı Türkistanlıq ayollarının hazırkı ahvalıga köngül bölüşge ve ırkı qırancılıq cinayeti üçün Xitay'nın mesuliyetini sürüşlü kılışkı çakırdı. Avrupa Parlamenti Taşkı Münasiyetle Komitetinin əzası Mary Ann Lincoln mündaq dedi. Bu yılki Xalqara Ayollar Bayramı'da Şarkı Türkistan'ki Uyghur ve başka aslanlık millet ayollarının əhvalığa dikkat kılımız ve onlarının hukuku üçün küreş kılışını qat'i kollayımız. Ayol parlament əzaları özlerini ve başka devletini Şarkı Türkistan'da davamlaşıvatkan ırkı kırgıncılık ve insaniyetki karşı cinayetlerini tekşürüşke ve derhal Xitayni cevapkarlıqa tartışkı çakırdı. Tayvan Prezidenti Tsai Ing-wen Xitay'nın harbi bisimiga qarata Tayvan'nın şimalidagi deniz armiya bazasını ziyaret qildi. Tayvan'nın şimalidagi Keelung portidagi 131-ci paraxot atirtini tekshirgan Tsai Ing-wen Tayvan qurolli qismlarining batur askarlarini aralning mustaqilligini qo'g'dash iradasini namoyon qildi dedi. Tsai Ing-wen yana vatanimizning bir xeyri simini yutqizmaymiz dedi. Yeni bir tarafdan Tayvan haberleri gezinin dokuladıda Xitay'nın Tayvan'a en yakın ülke bolgan Fujian'daki Xalqara Azadlıq Armiyesi Hava Armiyesi'nin işki bazısını kengaytkenliki haber kılıngan. Amerika'da Joe Biden hükümetinin kelgüsü bir neçəbdi içində Rusiyanın Quyosh şamili tor hücumuğa bir yürüş tor hərəkəti və iqtisadi cəza bilən cavab qaytırışqa tayarlıq qılıb atqanlığı oturuğa qoyulğan. Bir tərəfdən Xitay tərəfindən elib yerilğanlığı ilgir sürülgən və Microsoft arqılıq 30 min təşkilatının uçuruğa erişələyidğanlığı mölçərlənən tor hücumundan kelib çıqqan ziyanı iniqlamaqçı bolub atqan Biden hökuməti Rusiyaya qarşı tayarlıq halıtıdı ikən. New York vaqti kesinin Amerika əməldarlarını nəqil qılıb xəbər qilishçi, kəlgüsü 3 həftə içində Rusiya prezidenti Vladimir Putin, Rusiya armiyası və axbarat orqanlarına qaratılğan bir yürüş məxfi hərəkətlərini öz içə alğan tonca çonqadan bisirlədigən. Aldın qapta Amerika Dövlət Bexətərlik Məsləhətçisi Jake Sullivan'ın başburcaklik binağa əvədilgən məxfi körsətməsi də tor bexətərliki toğırsa da bəzi körsətmələrini bərgənliki oturğa qoyulğan. Amerika'da Joe Biden hükümeti bu devletki təxminən 320 min Venezuelalıq köçmənge vaqtlı qoğdanış ordunu təminləydiğanlıqını ilan qıldı. Amerika Dövlət Bexətərlik Ministerliği yazma bayanatıdan mündaq dedi. Minister Alexandro Venezuelani 2022-ci ili 9-cu ayı qıca 18 ay vaqtlı qoğdaş salayitiga erişkən dövlətlər tizimlikke qoşdu. Bayanata edilişçə, bu qarar kişilərinin Venezuelaga qaytıp barsa, hayati xəbki uçuraşdək pəvqiladə və vaqtlıq vəziyyətin kelib çıqqan. Dövlət Bexətərlik Ministerliqindən tələbi gəmmaz kilidiğən və hazır Amerikada turuvatqan Venezuelalıqla bu orunluğa iltimiz qılsa boludigən.